Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 13-də Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus-u qəbul edib. Görüşdə 11-ci Qlobal Bakı Forumunun əhəmiyyəti qeyd edilib. Tedros Adhanom Ghebreyesus-un bu tədbirdə iştirakının önəmi vurğulanıb. Qonaq Ümumdünya Səhiyyə Təşkilatı ilə Nizami Gəncəvi Beynəlxalq Mərkəz arasında əməkdaşlıqdan məmnunluğunu bildirərək, bu mərkəzin onu rəhbərlik etdiyi təşkilatın fəaliyyətini göstərdiyi dəstəyi yüksək qiymətləndirib. Ölkəmizdə həyata keçirilən səhiyyə islahatlarının təqdirə layiq olduğunu deyən Tedros Ghebreyesus, Azərbaycanda yaradılan icbari tibbi sığorta sisteminin müsbət proses olduğunu və onun yaxşı nəticələrinin artıq özünü göstərdiyini bildirib. Azərbaycan ilə Ümumdünya Səhiyyə Təşkilatı arasında əməkdaşlıq məsələləri ilə bağlı fikir mübadiləsi aparılıb. İqlim dəyişmələrinin dünyada müxtəlif növ xəstəliklərin yayılmasına rəvac verdiyini və bilavasitə səhiyyə ilə bağlı olduğunu vurğulayan Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru bu sahədə də Azərbaycan ilə əməkdaşlıq məsələlərinə toxunub.